Ruanda sakini 71 yaşlı Kallit Yenzanvita adlı kişi qadınlardan qorxduğu üçün 56 ildir ki tək yaşayır. Qadınların ona yaxınlaşmasından qorxan kişi karantin vəziyyətində ömür sürür. O, hətta evini 15 metr hündürlüyü olan çəpərlə əhatə edib. Elmi adı ginefobiya olan xəstəlikdən əziyyət çəkən Kallit qadınları görəndə panik atak keçirir, tərliyir, ürək döyüncüsü artır və tənəffüs çatışmazlığı yaranır. Kallit bunun psixoloji xəstəlik olduğunu qəbul etmir və müalicə almaq istəmir. Özümü təcrid eləmişəm, evimin hündür çəpəri məni qoruyur. Qadınlarsız həyat mənim üçün çox rahatdır, deyə Ruanda sakini jurnalistə müsahibəsində bildirib. Xatırladaq ki, ginefobiya və ya feminofobiya qadınlardan qorxma deməkdir. Ginefobiya qadına qarşı nifrət, hörmətsizlik və həddindən artıq qərəzli münasibətlə qarışdırılmamalıdır. Bəzən terminlər bir-birinə əvəz edir, lakin bu, qadınlara qarşı mənfi münasibətin patoloji deyil, sosial tərəfinə aiddir.